Milli komandamızın üzvü Ramil Şeydayev Kocaeli spordan ayrılıb. Bu barədə klubun mətbuat xidmətindən məlumat verilib. 28 yaşlı futbolçunun müqaviləsinə qarşılıqlı razılıq əsasında xitam verilib. Türkiyə təmsilçisi Ramilə təşəkkür edib və ona gələcək karyerasında uğurlar arzulayıb. Qeyd edək ki, Ramil bu ilin yanvarından Kocaeli sporda top qovurdu. 800 min avroya Taylandın Buriram United klubundan cəlb olunan Şeydayev 16 maçda meydana çıxıb və bir gol vurub. Əlavə edək ki, təcrübəli forvard daha əvvəl ölkəmizdə Sabah və Qarabağ komandalarında forma geyinib. Köhlən atlarla 3 dəfə Azərbaycan çempionu olan oyunçu 2022-ci ildə isə ölkə kubokunda qalib gəlib. Maraq üçün deyək ki, Ramil Şeydayevin karyerasını Neftçidə davam etdirəcəyi iddia olunur. Belə ki, hücum xəttini gücləndirmək istəyən paytaxt komandası forvardın dəvətini nəzərdən keçirir. Neftçi klubu Türkiyədə ilk yoxlama oyununu keçirib. Ərzurum bölgəsində təlim məşq toplanışında olan Ağqaralar Super Liqa təmsilçisi Alanya Sporla üz-üzə gəlib. Görüş Neftçinin 3-1 hesablı qələbəsi ilə yekunlaşıb. Paytaxt təmsilçisinin heyətindən Höccət Haqverdi, Emin Mahmudov və Yuri Matyas fərqləniblər. Qeyd edək ki, Neftçi toplanış çərçivəsində daha 3 yoxlama görüşü keçirməyi planlaşdırır. Kollektivin növbəti matçı iyulun 17-si Sivas Spora qarşı olacaq. Xatırladaq ki, yeni mövsümə hazırlığını da davam etdirən Neftçi komandası daha əvvəl Ata Cabir, İvan Bırkiç, Aqil Məmmədov, Rezvan Mirzov, Eddi İsrafilov və Ömər Buludovla yollarını ayırıb. Əvəzində Ağqaralar Montenegro millisinin üzvü Edvin Kuç və yığmamızın üzvü Emil Səfərovu heyətinə qatıb.